Süperin süperi dəstəcək. Qorxdum o. Deməli, qiymətləri 3 manat olacaq. Mən malda gözəlliyə baxın və xahiş edirəm. Qiymət verin, dəyər verin bizim bu zəhmətimizə gedib gəzib tapırıq, sizin üçün gətirib bu qiymətə çıxardırıq. İndi bunu aça bilsə biz göstərəcəyik. Evet. Hə, düz. Deyəsən part 1, part 2 olacaq. Malda gözəlliyə var, dəstə var. Yəni aç baxsınlar. Deməli bax, bir dənə belə dar. Arxası belə yazılıb. Parçası çox super bir parça, sərin. Bir dənə şort gün də göstər. Dəsti. 3 manat. Yaxınlaşıb əldə edə bilərsiniz. İş nömrəsi ilə əlaqə saxlayın. Rəhləri, çeşidləri, modelləri çoxdur. İnşallah bir-bir şəkillərin, videolarını çəkib paylaşacağıq.